Siz Samirə xanımla bağlı həqiqətləri demək istəyirsiniz. Həqiqət nədir? Xoşadam xanım. Mən də bu kəndin sakiniyəm. Bəli. Uşağı dünyaya gətirməklə ana olmaq olan şeydir, öyle. O qız onu qoyub gələndə uşağın 2 yaşı var idi. İndi ərə getmişdi, uşağı zadı olmuşdu, ailə qurmuşdu, uşaqsızdı, indi yadına uşaq düşübdü. Bu yaşda uşaq düşüb, uşaq gəyib Bakıda oxudu, ailə təhsil aldı, işə girdi. Heç bir dənə ona sual verin, görmə, uşaq onu qəbul eləyərmi? 2 yaşında qoyub gəyirdi, 2 yaşında. 2 yaşında qoyub? Ona baxan anıya ana. Bəli, 2 yaşında qoyub gəyirdi o uşağı. 5 aylıq, 2 aylıq məhəllindən alıb olaraq. Cəhizini aparanda, uşağı 5-likdən götürüb, cəhizi də, nədir, 5 ilə cəhizin içində qoyub gəyirdi o adam, o nə anadır. Mən o qınamıram, ey anadır, analıq hissləri var. Amma ki, hər şeyə fikirləşmək lazım idi əvvəllən. 5 il aparıb? Aparmıyor. Bəli. Cəhizi. Aparıb 5 il. Cəhizi aparanda, cəhizi aparanda. 5 il aparıb, uşağı aparmıyor. Cəhizi aparmır, ayrılanda. Deyir ki, uşağı deyir, götürüb qırağa qoyub, 5 il aparıb getdi cəhizə qalıb. Aaa, dəhşət. Cəhizə aparmışdınız? Cəhizə aparanda, bəli. Onu uşaq yada düşərdi, o cəhizdən. Cəhizə aparıb, uşağı aparardın, onunla sağ. Elə uşağı götürüb aparardın, cəhizi saxlayardın, uşağı aparardın. Mən dedə deyəndə çox qadın özü uşaqdan imtina edib. Xoş gəldin, xanım. Siz 5 il qoydunuz orada, cəhizi götürdünüz, getdiniz, bəs atanız nə yaxşı? Cəhizlər aparın, dedi. Arın, belə atalar. Ən böyük cəhizin səni elə uşaq olubdur. Psixoloji yerində deyildisə, öz-özü itirmişdisə, öz-özdə deyildisə, əmlakin yaxtarırdınız, elə uşaq axtarardınız da. Hikkəsi, hikkəsi, onun hikkəsi. Bax, mən deyim daha. Dəhşət. Hikkəsi imkan verməyib ki, o analıq... Yox, Adəm bəy, valla hikkəli olmamışam. Allah anda olsun, hikkəli olmamışam. Mən bir ananın ki, körpənin beşikdən çıxardı, bir ana ki, körpəsinin beşikdən çıxardı, aparır, beşik aparırsa, valla səndə A hərfin A hərfi də belə yoxdur. Yox, on yalan deyilər, xoş gələn xanım. Beşikdən mən uşağı götürməmişəm. Ona görə də bugünkü gündə tək qalmışsan. 23 il bundan əvvəl sən tək qalmışsan ortada, indi yox. İndi yatıb yuxudan indi ayrılmışsan sə? Sadəcə indi başa düşmüşsən, tək qalmışsan. Yox, həmişə başa düşmüşsən, Adəm bəy, Allah axtarmaq üçün həmişə mücadilə eləmişəm. Amma beşiyi mən götürməmişəm, həqiqətən. Bu cürə bir şey deyimmi? Beşiyi aldım. Yox, yox, o yalan söhbət, Allahın da o yalan, düzü beşiyi aparlar. Amma uşaq beşikdən götürürəm. Sən özün qaytarardın, beşiyi ki, mən bu beşiyi balam üçün almışam, balam üçün almışam. Yayan özünü fağır görsədir, belə zəif görsədir, amma fasilə zamanı hamının cavabını bir-bir verdi. Bu bir. İkincisi də, o bilirsiniz indi niyə uşağını axtarır? Niyə? O vaxt axtarmır. İndi yaşlanıb. O özünə dayaq axtarır ki, kimə söykənsin. Ona görə, ona uşaq lazım deyil. Ona arxa lazımdır. Ona maddiyyət lazımdır. Xanım, gəlin belə deyək. Həyatda hər kəsin səhvi olur. Hər kəs yıxılır. Yox, belə səhvdir ki. Amma bu səhv deyil ki. Bu səhv bağışlanılmaz bir səhvdir. Məsum, körpə, günahsız bir uşağın atılması günahdır. O uşağın ahı heç vaxt sizi xoşbəxt olmağa qoymur.